Sumqayıtda bütün sahələrlə yanaşı, əhalinin sağlamlığı da şəhər icra hakimiyyəti tərəfindən mütəmadi diqqət mərkəzində saxlanılır. Bu işi gücləndirməkdən ötürü gərəkən tədbirlər görülür. İşə fayda verən layihələr gerçəkləşir. Təəssüf ki, sahibkar adı altında fəaliyyət göstərən bəzi işbazlar xidmət sahələrində antisanitar vəziyyət yaradırlar. Bu isə əlbəttə yol verilməzdir. Gələcəyimiz olan genofondun sağlam mühitdə böyüməsi, onların düzgün qidalanması ən mühüm amil hesab edilir. Sumqayıt şəhər icra hakimiyyətinin təşəbbüsü ilə müvafiq qurumlar tərəfindən növbəti dəfə antisanitar vəziyyətdə olan çörək dükkanı və dönər piraşki satılan köşkdə monitoring keçirilib və fəaliyyəti bir dəfəlik dayandırılıb. Çirkli qablar, natəmiz avadanlıqlar həqiqətən də dəhşət saçır. Xüsusilə vurğulayaq ki, Sumqayıt şəhərində fəaliyyət göstərən bəzi sahibkarlara dəfələrlə xəbərdarlıq olunsa da, buna məhəl qoyan olmayıb və istifadələrində olan ümumiyyətləri şiniyyat sexlərində natəmizliyi görməzdən gələrək, antisanitar vəziyyətdə sakinlərə xidmət göstəriblər. Sizə təqdim etdiyimiz dükkanlarda mənşəyə bəlli olmayan qidalardan və yağlardan ümumiyyətləri və dönər hazırlanır. 10-cu məhəllə Heydər Əliyev prospektində sahibkar Gülara İsayevaya məxsus şəxsin istifadəsində olan bu dükkanda təmizlikdən, qayda qanunundan danışmağa belə dəyməz. Monitor keçirilən dükkanlarda çalışan işçilərin heç birində tibbi arayış, eləcə də xüsusi geyimlər yoxdur. Yuxarıda sadaladığımız bütün nöqsan və çatışmazlıqlar nəzərə alınaraq, hər iki dükkanın fəaliyyəti bir mənalı olaraq dayandırılıb. Qeyd edək ki, sözü gedən ümumiyyətləri və dönər dükkanları təhsil məsələləri olan kollec və ümumtəhsil məktəblərinin ətrafında yerləşir. Təbii ki, burada təhsil alan şagirdlər və tələbələr bu dükkanlardakı məhsullardan qidalanır. Bu isə birbaşa uğurlu sabahımız, gələcəyimiz olan genofonda ağır zərbədir. Sanitariya vəziyyətində hazırlanan, un məhsullarından hazırlanan yeməklər və ya da qidalar, təbii ki, onların fəsadları çoxdur. Onlar birinci qida toksik infeksiyaları əmələ gətirə bilər, qurd xəstəlikləri əmələ gətirilər və onların həmin xəstəliklərin nəticəsində orqanizmdə müxtəlif xəstəliklər baş verə bilər. Ona görə də elə etmək lazımdır ki, həmin hazırlanan yeməklər, birinci, onların yerləşdiyi məkanı nəzərə almaq lazımdır. Həmin məkanlarda gigiyenik sertifikata malik obyekt olmalıdır. Orada işləyən, çalışan işçilərin tibbi müayinədən keçmələri haqqında məlumat olmalıdır. Həmin işçilərin istifadə edə biləcəkləri bütün məişət əşyaları steril olmalıdır. Sonda onu da bildirək ki, şəhər icra hakimiyyəti tərəfindən qanunsuz və antisanitar vəziyyətdə olan ümumiyyətləri sexi və dükkanların fəaliyyəti birmənalı şəkildə dayandırılacaq. Bu kimi sexlər yalnız və yalnız günün tələblərinə, sanitar qaydalarına uyğun şəkildə fəaliyyət göstərə bilər. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.